Davam edir. Turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi məqsədilə Quba rayonunun Qırmızı qəsəbəsində yeni turizm məlumatı nişanları quraşdırılıb. Layihə Dövlət Turizm Agentliyi və İsrailin Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə həyata keçirilib. Müxtəlif yerlərdə quraşdırılan 18 nişan həm əcnəbi, həm də yerli turistlərin qəsəbədə rahat gəzməsinə hesablanıb. Həmçinin ərazidə informasiya lövhələri də yerləşdirilib. Bununla yanaşı Qırmızı qəsəbə və Quba Destinasiya Menecmenti Təşkilatı bu nişanlar əsasında turistlərə Yahudi irsi üzrə turlar təşkil etməyi də nəzərdə tutur. Qeyd edək ki, Yahudilərin kompakt yaşadığı qəsəbədə iki sinagog, Yahudi dinini öyrədən dərnəklər, dağ Yahudilərinin muzeyi, turist informasiya mərkəzi və digər görməli yerlər mövcuddur. My good friends here, together we would cooperate. Biz həm Qubada, həm də bütünlükdə Azərbaycanda turizmin inkişafı üçün işlər görəcəyik. İsrail həqiqətən də Azərbaycanın mədəni irsini dəstəklədiyi üçün fəxr edir. Bu yalnız Yahudi cəması ilə bağlı deyil. Müxtəlif layihələrlə Azərbaycana dəstək göstərməkdən məmnunuq. Hazırda İsrail hökuməti və Azərbaycan arasında müxtəlif sahələrdə əməkdaşlıqla bağlı müzakirələr aparılır. Biz həm nişanlarla yanaşı, eyni zamanda çap materialları da hazırlayırıq buqletlər formasında ki, onlar gələcəkləri yerlərdə harara görə bilərlər, necə görə bilərlər və ora necə çata bilərlər. Çox vacib məsələdir və turizmlə bağlı obyektlərin əl çatanlığının təmin olunması olduqca əhəmiyyətlidir.